Naxçıvan Muxtar Respublikası 5 saylı Babək Naxçıvan Culfa Dairə Seçki Komissiyasının sədri Əzim Əzimov həyatını itirib. Doğru xəbər Azərbaycan Qafqaz İnfo İstinadən bildirir ki, bu barədə deputat Ülviyə Həmzəyeva məlumat yayıb. O qeyd edib ki, bir neçə gündür xəstəxanada koma vəziyyətində olan Əzim Əzimov ötən gün dünyasını dəyişib. Azərbaycanın ilk özel televiziya kanallarından biri olan Sara TV'nin təsisçisi ve rəhbəri olmuş iş adamı Rəsul Rauf dünyasını dəyişib. Doğru Xəbər Azərbaycan xəbər verir ki, bu barədə onun kızı Sara Nəcəfi Rauf öz sosial şəbəkə hesabında məlumat verib. Bildirilib ki, Rəsul Rauf uzun müddətdir Türkiyədə yaşayırmış və orada dünyasını dəyişib. Məlumat üçün qeyd edək ki, Sara TV 1995-1999-cu illərdə fəaliyyət göstərib.